Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Salam, hər vaxtınız xeyir olsun. Mən Fətəliyev Fuad İbrahimoğlu. 4-11-ci ay 1986-cı ildə Ucar rayon Yuxarı Şilyan kəndindən olmuşam. Hal-hazırda daimi yaşayış yerim və daimi qeydiyyat ünvanım Samux rayonu İnstitut qəsəbəsi. Mən 2009-cu il iyul ayında Samux rayon hərbi komissarlığına müraciət edərək Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçu kursuna göndərilmişəm. İmtahanla kursa qəbul olmuşam. 2009-cu ilin oktyabr ayının 9-unda kursu bitirdikdən sonra xidmətimi davam etdirmək üçün Gəncə şəhər ərazisində yerləşən Ensal hərbisiyə göndərilmişəm. 2012-ci ildə ön xəttdə xidmət etmək istəmişəm. Özüm könüllü olaraq raport yazmışam aidiyyət üzrə və 2012-ci ilin may ayının 12-sində məni öz istəyimlə xidmətimi davam etdirmək üçün Gədəbəy rayonu ərazisində yerləşən Ensal hərbisiyə göndəriblər. Orada ön xəttdə xidmət eləmişəm. Sonralar səhhətimdə yaranan problemlər, soyuğa, şaxtıya dözə bilmirdim. 2016-cı ildə aidiyyət üzrə müraciət eləmişəm dəfələrlə orada ki, mən soyuqda dura bilmirəm, dözə bilmirəm səhhətimdə olan problemlərlə bağlı ki, məni arxa cəbhəyə, arxada yerləşən hərbi hissələrdən birinə göndərilməyən barədə oradan bir neçə dəfə müraciət etdikdən sonra heç bir köməklik göstərilmədi. Sonradan mən internet vasitəsilə Mehriban xanıma məktub ünvanladım. Məktubuma cavab gələndən sonra məni təkrar 2016-cı ilin sentyabr ayının 11-də göndərdilər Gəncə şəhərində yerləşən hərbi hissəyə. Orada xidmətimi davam etdirdim. Bizdə hərbi hissə komandiri polkovnik leytenant Daşqın Bənnayev. Deməli, bu adam mənim batareya komandirim kapitan Əliyev Asəfə bildirib ki, Fətəliyev Fuad normal xidmət aparır, nariyyatlarda istər belə intizamlıdır, normal hərbi qulluqçudur. Bəs mən buradan bütün müddətdən artıqları itirəcəm, dağıdacam. O burada qalmaq istəyirsə şirinlik versin. Mən kapitan Əliyev Asəfdən soruşdum ki, batareya komandirimdən şirinlik nə qədərdir? O mənə bildirdi ki, 1000-1500 manat. Mən dedim, mənim pulum yoxdur. Üstündən qısa bir müddət keçdi. 2018-ci ilin mart ayının 31-i günü hərbi hissənin qərargahının yanında komandir briqada məni gördü. Məndən soruşdu ki, bugün nə günüdür? Dedim, beynəlxalq soyqırım günüdür. Dünya Azərbaycanlıların soyqırım günüdür. Mənə bildirdi ki, mən buradakı bütün müddətdən artıqlara soyqırım eləyəcəm, hamınızı itirəcəm buradan. 2018-ci ilin may ayında əmrim gəldi, Göygöl rayonu arasında yerləşən hərbi hissəyə, Murov deyilən yerə. Oradan birinci taburuna ön xəttə göndərildim. 2018-ci ilin iyunun 4-ü bizim birliyi komandiri General-Mayor Xəqan Cəbralov ora gəldi. Yaxınlaşdım, ondan xahiş elədim, mən səhhətimdən bağlı olan problemi bildirdim. Gədəbəydə xidmətlədiyimi və nə səbəbdən düşdüyümü bu gəncəyə bildirdim. O da mənə kömək eləyəcəyini bildirdi və hərbisə komandiri Polkovnik leytenant Vüqar Spəndiyarova tapşırdı ki, bunu göndərin arxa bölməyə. 2018-ci ilin avqust ayının 29-unda məni Göygöl rayonu Toğanalı kəndindən çağırdılar hərbisənin qərargahına. Təyinat və rəqəmi verdilər, dedilər səni, korpus komandirin əmri var, uvolt olurik, xidməti uğunsuzluqla. Təyinat və rəqəmi götürdüm, gəldim Samux rayon hərbi komissarlığına. Ondan sonra dəfələrlə Müdafiə Nazirliyinə müraciət eləmişəm ki, nə səbəbə, hansı nöqsanıma görə
neynədiyimə görə məni yararsız kimi təxris eləyiblər. Bu qədər mən xidmət eləmişəm 2009-cu ildən bəri. Eyni cavab aldım həmişə, hər müraciətimdə Müdafiə Nazirliyindən ki, Müdafiə Nazirliyində Polkovnik Rasim Babayev kimdirsə tanımıram. O mənim məktubum əsasən bizim korpus komandirinə məktub ünvanlayıb ki, vətəndaşa cavab verin. Korpus komandiri General Mayor Xəqan Cəbralov hər dəfəsində mənə eyni cavab ki, güya 2016-cı ildə mən baş qərargah rəisinin müvafiq əmri var. Smartfon tipli telefonların işlətməsinin qadağan olması barədə güya mən baş qərargah rəisinin əmrini pozmuşam. Smartfon tipli telefon işlətmişəm. Mən növbəti məktubu Müdafiə Nazirliyinə göndərəndə korpus komandirinin mənə verdiyi məktubu da üzünü çıxardıb həmin məktubda göndərdim ora ki, bunlar mənə belə cavab verir. Yaxşı, əgər mən smartfon tipli telefon işlətmişdimsə, baş qərargah rəisinin əmrini pozmuşamsa, əmri pozma cinayət işidir. Cinayət işi düşür. Əgər mən əmri pozmuşamsa, 2016-cı ildə güya deyilənə görə smartfon tipli telefon işlətmişəmsə, niyə telefon hərbi hissənin məxfi hissəsində deyil, niyə akt tərtib olunmayıb, niyə araşdırılma aparılmayıb? 5 dəfə Müdafiə Nazirliyinə məktub ünvanladım, 5-ində də eyni cavab korpus komandiri verdi mənə ki, güya 2016-cı ildə smartfon tipli telefon işlətmişəm. Mən axırıncı məktubumda Müdafiə Nazirliyinə bildirdim ki, mən 2016-cı ildə smartfon tipli telefon işlətmişəmsə, bu niyə bunların yadına 2018-ci ildə düşür? 1. İkincisi, əgər 2016-cı ildə məndə smartfon telefon tutulmuşdursa, niyə akt tərtib olunmayıb, niyə araşdırılma aparılmayıb? Mən xahiş edirəm aidiyyəti qurumlardan, sizdən, mənə kömək edin. Cənab Ali Baş Komandan, Mehriban xanımdan, mənim 10 il xidmətim var, xidmətləmişəm, nə cür xidmətləmişəm mənlə, xidmət eləyən şəxslər də deyə bilər onu, tabiçiliyində olan şəxsi heyət də deyə bilər onu, nə cür vicdanla xidmət eləmişəm. Xahiş edirəm mənim xidmətimə bərpa olunmağıma, o formanı təkrar geyinməyimə, mənə köməklik göstərsinlər. Sizdən də çox-çox xahiş edirəm, hər kəsdən. Məni şərliyiblər, bu şərdir, böhtandır. Mən heç bir smartfon tipli telefon işlətməmişəm xidmət devrimdə. Mümkün deyil. Bu korpus komandiri General Mayor Xəqani Cəbralovun, hərbi hissə komandiri Polkovnik Leytenant Daşqın Bənnayevin sadəcə olaraq qurma şəridir, böhtanıdır. Mən belə fikirləşəm ki, mənim əvvəl Gədəbəydə olanda Mehriban xanıma məktub yazmağımı görən məni belələdilər. Mənim buradan Gəncədən Murova göndərəndə də Daşqın Bənnayev mənə bildirmişdi ki, eşitdim sən əvvəllər Mehriban xanıma məktub ünvanlamsan, İndi mən səni buradan göndərəcəm, itirəcəm səni buradan. Görək, əvvəllər məktub yazdıqların sağa kömək eləyəcəkmi? Mən sizdən xahiş edirəm, Cənab Ali Başkomandan. Birinci vitse prezident Mehriban